Hörmətli izləyicilərim, hər vaxtınız xeyirli olsun. Bir evimiz satışa çıxıb, mənzilimiz yerləşir Yeni Yasamalda, Vital Klinikasının düz yanında. Bir otaqdan iki otağa düzəlmədir, amma iki otaqdan seçilmir. Hər otağın pəncərəsi var. Qonaq otağından başlayaq, dəyərli izləyicilərim. Videonun sonunda mənzilimizin qiymətini açıqlayacağam. Bəli, göstərək qonaq otağını geniş planda. Mənzilimizin balkon hissəsinə təqdim edək. ...12 mərtəbəli binanın 4-cü mərtəbəsində yerləşir. Əziz izləyicilərim, 12 mərtəbəli binanın 4-cü mərtəbəsində yerləşir. Bir otaqdan iki otağa düzəlmədir, 65 kvadratdır. Gəlin mənzilin giriş qapısından başlayaq. Deməli, dəyərli izləyicilərim, mənzilimizin giriş qapısı girən kimi sağda mənzilimizin sanitar qovşağı və hamam hissəsi yerləşir. Üzbəüz yerləşir mənzilimizin yataq otağı. Qaz, su, işıq daimidir. Mənzilimizin istilik sistemi kombidir. Kupçası var, dövlət ipotekasına yararlıdır. Hər otağın pəncərəsi var, iki otaqdan mənzilimiz seçilmir. Mənzilimizi mətbəx hissəsinə təqdim edək. ...12 mərtəbəli binanın 4-cü mərtəbəsində yerləşir. Bir otaqdan iki otağa düzəlmədir. 65 kvadratdır. Mənzilimizin start qiyməti 153 mindir. Real arzlarımız olarsa endirim olunacaq.